Bəzi məqamlarda dünya adamın üzünə gülür, adam çaşır. Verir bir verir. Amma bilirsiniz nə üçün verir? O qədər amansızdır ki, bir gün almaq üçün verir. Həyatı belə qurublar ki, verilsin, alınsın, istədiyin alınmalıdır. Evlən, ailə sahibi ol, övlad tərbiyə elə. Amma denən ki, bir gün mən gedəcəm, balalarım qalacaq. Hələ olsa bəzən də ola bilər balaların gedəsən qalasan. Nə bilim, axırı da ayrılıq qaçılmazdır. Dünyanın verdiyi bütün şirinliklərə aldanmayın. Bir acılığa hazırlamaq üçün verir. Verir, bir gün almaq üçün verir. Və o acılığı şirin eləmək üçün sən elə yanaşı acı olmasın da, biləsən, hazır olasan və deyəsən ki, mən 5 gün bu dünya üçün yaşamıram ki. Mən əbədiyyət yolunun yolçusuyam. Və dünyada hamını gözləyən aqibət məni də gözləyir, amma mən narahat deyiləm. Dünyadaykən də yüküm yüngüldür, axirətdə də xoşbəxtliyim davam eləyəcək.